Qaraçuxurdan mərkəzi ərazidən bax bir dənə belə villamız satışa çıxıb. 3 mərtəbədir, qiyməti də yaxşıdır. Aqla yüzlüklə üzlənib. İkinci, üçüncü mərtəbədə balkonu var. Həyət bacası genişdir. Bir dənə belə geniş şeylə çəkin baxın. Bax. Burada ağac sad əkmək üçün yəni şərait yaradıb. Nə ağac istəsəniz əkə bilərsiniz. Kanalizasiya mərkəzidir. Bax, yağış sad yağanda düzəldilib. O tərəfdə də ağac əkməyə yeri var. Bax, dörd bir tərəfinə fırlanmaq olur. Evin dörd bir tərəfinə fırlanmaq olur. Arxa tərəfini də görsədim. Arxa tərəfində də yer var. Bax, bu da evimizin arxa tərəfi. Gördünüz, yəni arxa tərəfində də. O da yəqin kondisionerdən ötürü nəzərdə tutulur. Ev təmirli, yaxşı təmirli evdir. Yəni özü üçün ev axtaran adam üçün ideal variantdır. Bir dənə küçəsini də göstərəcəm. Baxın, asfaltlı küçədir. Hamısı villalardır. Bax, asfaltlı küçədir, geniş küçədir, gördünüz. Hamısı da 2 mərtəbə, 3 mərtəbə villadır buradakılar. Yerləşmə yeri də yaxındır. Tatlı un məmulatları var. Tatlı un məmulatlarıdır. Sonra Elvin restoranı, indi Araz marketi olub. Burayla arası olar 200 metr. Bunları da videoda göstərəcəm. Keçək evimizə. Ya Allah. Təmir təzə yekunlaşıb. Görək bu nədir? Bura aşağı mərtəbədə elə ki kuxnadır var. Yerləri zad qoyulub hazırdır. İşıqları yandırım. Aydın düşsün. Vaxtınızı biraz alacağım. İzləyin axıra qədər. Yaxşı variantdır, yaxşı evdir. Dosta, qardaşa qismət olası. Beton monolitlə dikilib, bax. İkinci mərtəbəsidir. İstipoldur. Bütün buralar istipoldur. Işıqları görürüm. Bura bütünlüklə istipoldur. Birdən 2-yə qalxanda mərmər pilləkənlərdir. 2-dən 3-ə qalxanda qəşəng taxta ilə yığılıbdır. Kuxnamızdır. Bəh. Kuxnası öz həyətinə baxır. Açırsan belə. Bax, şəhərə də yaxındır. Şəhərdən yəni mərkəzdə bu Qaraçuxur göstərdiyim bina ki var. Tatlının qabağında veterinar parkın yanıdır. Yəni ideal yerdir da ev. Yerləşməsi də özü də. Burada zaldır yəqin ki, burada uca qapı, yekə qapılar qoyulubdur. Işıqları yandırım bir dənə. Pol parketdir. Silinibdir, çox getməyəcək. Sonra bax, bundan da tamamlanır, aksesuarlar qoyulacaq yəqin ki. Bu da 2-ci mərtəbədə bir dənə otaqdır. Valideyn otağıdır yəqin ki.
yaxşı iş görülübdür evdə. Qalxaq 3-cü mərtəbəyə. 3-cü mərtəbəyə qalxırıq. Yaşayışın 2-ci mərtəbəsi. Evin hündürlüyü də yaxşı nəzərdə tutulur. 3-cü mərtəbə parketdir. Ustamız da işləyir burada hal-hazırda. Bax. Bir yataq otağı da buradadır. Əsl villadır da yəni. Buradan balkona çıxırsan. Açdın. Öz həyətin qəşəng. Veterinar parkın yanıdır. Orada Araz market var, Elvin restoranı, bax ora. Yəni bu 200-250 metr məsafədədir. Vaxtınızı çoxaldım, amma baxmağa dəyər yer. Bu da bir yataq otağı. 3-cü mərtəbədəki yataq otaqların hamısı genişdir, çox geniş nəzərdə tutulur. Təmizləmə işləri gedir, yəni yekunlaşıb, təmir yekunlaşıb, təmizləmə işləri gedir. Bu da 3-cü yataq otağı. 3-cü mərtəbədə 3 dənə yataq otağıdır. Bir dənə sanuzeldir. 3-cü mərtəbənin sanuzel. Qiyməti şərhlərdə yazacağım. Allah xeyir versin. İzləyin, baxın, almağa dəyər.